Salam Muradəxanım. Bu Aydın NTK Aydın məni məhkəməyə verib ki, guya onu NTK sədrliyi vəzifəsindən mən qanunsuz olaraq uzaqlaşdırmışam. İndi məhkəmədən tələb eləyir ki, onu NTK sədrliyinə bərpa etsin. E, sabah məhkəmədə artıq Fəxrəddin bəy məni təmsil edəcək məhkəmədə onun üçün sənədlər hazırlamaq lazımdır ə ilk növbədə bu sənəd olmalıdı, rəyəsə təhətinin protokolu, hansı ki bunun deməli partiyadan çıxarılması ilə əlaqədar olaraq olan protokoldan çıxarış. Sakit. Hə, deməli Saqifin dəfələrlə olan söhbətlərindən sonra o nəticə çıxarmayıb Sonra rəhbərsiyyət tərəfindən müzakirə olunub, onun deməli fəaliyyəti nizamnaməyə mətbəndlərini dəqiqləşdirmək lazımdır. Partiyanın siyasi xəttinə tamamilə zidd, prinsiplərinə zidd fəaliyyətinə görə partiya üzvlüyündən xarici edilib, özünə də bu barədə məlumat verilib, nəzərə alınır ki, onunla dəfələrlə söhbətlər aparılıb, amma bu söhbətlərin heç bir faydası olmayıb. O məqsəddli şəkildə hökumət tərəfindən ələ alınıb, öz məqsədləri üçün partiyanın siyasi xəttinə zidd bir siyasət aparıb. bəzi detalları Məhəmməd Məcidli daha yaxşı bilirdi ondan Deməli öyrənə bilərsiz. Saqif bəy də mən özüm də şəhərdən işin tərsiindən kənardayam. Deməli Saqif də bilir. Ə, i̇ndi o protokolun özündə hazırlamaq lazım olacaq. O tarixləri Saqif və Məhəmmədlə dəqiqləşdirə bilərsiniz. Ətraflı protokol da hazırlanmalıdır. Onunla dönə-dönə Saqif bəy söhbət aparıb, bu partiyanın nizamnaməsinə, siyasi xəttinə zidd mövqeydən daşınmağa çağırıb, amma dəfələrlə olan söhbətdən sonra o mövqeyini dəyişmir. İndi haləli lazım olan o çıxarışdır. Rəyəssət heyətinin deməli e, iclasının protokolundan çıxarış e, Aydın Kərimovdur da səhv eləmirəmisə. Aydın Kərimovun AxCP sıralarından xaric edilməsi haqqında AxCP rəyəssət heyətinin filan tarixli iclasının protokolundan çıxarış bu çıxarış qaydasını bilirsiniz, çıxarışı hazırlayırsınız. E, deməli, imzanı da Nurəddin müəllimdən özünüz eləyin də. İndi Eldar iştirak etməmir tədbirlərdə və bu işdə uyğun adam deyil. Ona görə iclasın həmin iclasın katibi elə özünüz olarsınız və Nurəddin müəllim də məclisin sədri kimi, iclasın sədri kimi təsdiq edəyər bunu. Sabaha bu hazır olsun. Daha doğrusu bu gün olsun ki, sabah Fəxrəddin bəy onu məhkəmədə təqdim edə bilsin. Sadəcə nizamnaməyə baxıb onu hazırlamaq lazımdır. Mən ümid edirəm ki, bu işi siz bacararsınız hazırda. Sağ olun.